Salam, hər vaxtınız xeyir olsun inşallah, dəyərli YouTube izləyicilərimiz. Bugün sizə Zabrat 1-də qiyməti çox münasib qiymətlə satışa çıxan, həm evin, həm də torpağın kupçası olan, üstəlik də mərkəzi kanalizasiya sistemi olan belə bir gözəl həyət evi ilə sizi tanış edəcəm. Videomuzu sona qədər izləyin. Bütün məlumatlar videomuzun daxilində qeyd olunur. Nəzərinizə çatdırım ki, evimiz ipotekaya da yararlıdır. Əgər bank sizə dövlət ipotekası ayırırsa, evimizi istər bank yoluyla, istərsə də nəqd şəkildə əldə edə bilərsiniz. Zabrat 1-də 118 nömrəli marşrut yolundan 150 metr məsafədə yerləşir. Ümumilikdə sot yarım torpaq sahəsindədir. Yerdən 6 daş kürsüdə tikilib. Padvalına girişi görürsüz. Evin heç bir zabora bitişiyi yoxdur. Hər bir tərəfdən zaborla məsafəsi saxlanılaraq tikilib. Qazı, suyu, işığı daimi fasiləsizdir. Sayğaçlarının hər biri qoyulub. İndi isə keçək evin daxili ilə sizi tanış edim. Evin ümumi sahəsi 70 kvadrat metrdir. Bura dəhliz hissəsidir. Evin altı beton, üstü kəmər, dörd bir divarı qoşa daşdan tikilib. Kombi sistemi çəkilib, ancaq kombinin aparatı ilə radiatorları qoyulmayıb. Evimizin qiyməti cəmi 58 min manat deyilir. İnşallah ki, real alıcılarımız olarsa, qiymətdə də endirim olunacaq evin sahibi tərəfindən. Bu da evin yataq otaqlarıdır. Hər bir otağın geniş pəncərəsi var. Paket kupça mərkəzi kanalizasiya. Qiymət cəmi 58 min manat. Əlavə məlumat almaq üçün buyurub zəng edərək məlumat ala bilərsiniz. Kanalıma abunə olmağı, videolarımı bəyənməyi unutmayın. Hamam sanitar qovşağı da ayrı-ayrılıqda yerləşir. Sona qədər izlədiyiniz üçün təşəkkür edirəm.